Salam. 9 mart keçirilən qəbul suallarına baxaq. Deyir ki, my friend and his cousin. Burada görürük ki, kim nəfər var? Mənim dostum və onun kuzeni. Zaten was'du, has'di, is'di, has been'di. Hamısı tək xəbərdir. Cavab C-dir, cəm xəbər. Sonra 8-ci suala baxaq. Burada feillər var. Donate, value, defend. Donate bağışlamaq, to give something, especially money to people in need. Value dəyər vermək. To think that somebody or something is important. Kimisə önəmli olduğunu fikirləşmək, kimisə və yaxud nəyisə. Defend də müdafiə etmək, protect var zaten. 1B, 2C, 3A cavab E variantı. Keçək 9-a. Deyir ki, next Sunday var. Baxın, next demişik ki, next olan cümlələrdə gələcək zamandır. Last olanda keçmiş. Next gələcək olduğu üçün will shall-la düzəlir. We will meet. Plural soruşur, cəm isimlər. Progress step təkdir, knowledge təkdir, food təkdir, person təkdir, women trousers düzdür. Bu D variantıdır. Our children go to school by bus. Baxın, by bus bu ifadədə heç bir article olmamalıdır. E, Z, Z, E hamısı səhvdir. E variantıdır. Baxın, by olanda heç bir article olmur. Bir dəqiqə, bunu daha böyüdüm. By olanda no article. Əgər on a bus, əgər on olsaydı on a verərdik. Ona görə E variantı doğrudur. 12-yə baxaq. Cümlə qurmadır bu. Deməli, the boys have been playing tennis at the stadium for 2 hours. O da A variantıdır. Bu da rahat bir sualdır. 13-ə baxaq. We got two packets and, baxın, two packets deyirsə görürük ki, cəmlik var da. Every of yoxdur, none of, each of, no of, no of da yoxdur. Every of-la no of yoxdur. One of-la each of da tək xəbər istəyir. Were verib xəbərimizi. Ona görə both'dur. A variantı. Məncə suallar rahatdır. Baxaq 14-ə. Bu çox məşhur ifadədir. To be proud of, to be afraid of. E variantı. How many pieces of furniture did they buy? Bought, they yox, they bought yox, were bought bir də. B variantı doğrudur. Today the weather is fine. Ona görə də uşaqlar, şagirdlər gəzintiyə gedəcək. Ona görə so olur B variantı. Davamına baxaq, 17-yə baxaq. No one expected the producer. Baxın, expect necə fe'l istəyir? To istəyir, E variantı. As adi dərəcənin əlamətidir, short. Məncə çox gözəl suallardır, yəni rahatdır. How do you make vanilla ice cream? Təbii ki, burada is vanilla ice cream made olacaq. İndiki zamandadır. Do you. Cümlə sıralamasına görə A gedir, was olmayacaq. Are, ice cream təkdə də olmaz. Is been deyə bir şey yoxdur. My first day at work was not very good. I have made a mistake cəmdir. Həm də ki pis not very gooddursa, deməli çox səhv eləmişəm. Too much çıxdım. Few da olmaz da. Very few, a little da yox. A lot of mistakes olar. Çox səhv eləmişəm. Deyir ki, as his English is excellent, he find a good job. Burada inkarlar çıxırıq, deməli tapacaq. Has'in də to'su yoxdur. Will be able to. 22 places cəmdədir, an olmaz. 2-də problem yoxdur. Ha, are they verib səhvdir. How amazing the place is düzdür. Bu da səhvdir. Deməli 2, 4 C variantı. Mətn görək nə haqqdadır. Mətndə dam, deməli traditional dance haqqındadır. Mətnin sualları tam məndə yoxdur. Onları tapım, onun da izahını paylaşaram.